Sponsor İlğım, ədviyyat möcüzəsi. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar, gözəl insanlar. Bax, keçin dəfə mən xərçəng xəstəliyi üçün çox gözəl bir resept demişdim. Bax, bu kitabdan götürmüşdüm, Reyutskinin kitabıdır. Bunu da mən Propolis mağazasının rəhbəri İlham müəllimin şəxsi kitabxanasından götürmüşəm. Demişəm ki, oxuyub, reseptləri auditoriyama paylaşıb və kitabı geri qaytaracağım. Çox gözəl məhsullar var, arı məhsullarından bütün xəstəliklərin çarəsi var burada. Bütün xəstəliklər üçün çox gözəl reseptlər var. Mən də baxıram, insanların əli yetə biləcək reseptləri sizlə bölüşürəm. Bundan öncə mədə bağırsaq xərçəngi üçün sizə resept paylaşmışdım. Bir nəfər xahiş elədi ki, döş xərçəngi üçün də paylaşın. Tamam, heç bir problem yoxdur. Tapmışam, sizə çox qəşəng bir resept tapmışam. Onu paylaşacağım sizinlə. Deməli, dostlar, öncə onu deyim ki, bəzi insanlar deyirlər ki, xərçəng xəstələri bal yiyə bilməz. Amma mən bax bu kitabda da öz təsdiqini tapıb, balla nə qədər xərçəng, dil xərçəngi, mədaltı vəz xərçəngi, boğaz xərçəngi, hər bir xərçəng xəstələrinə burada balla, bal arı məhsullarından bağlı çox gözəl reseptlər var. İndi mən o reseptlərdən bir-bir sizə paylaşacağım. Bu dəfə də döş xərçəngindən paylaşacağım. Deməli, nə etməlisiniz? Sizə lazımdır təmiz, təbii, yəni qurudulmuş yox, aptekdən yox, sveji-sveji kalendula bitkisi lazımdır. Kalendulanın çiçəyi və yarpaqlarını götürürsüz. Deməli, kalendulanın çiçəyini və yarpağını götürürsüz. Tutalım ki, bir 100 qram götürdünüz. Onu yuyun, salfetkanın ya dəsmalın arasında qurulayın. Ət maşından keçirdin. Ət maşından keçirdikdən sonra bunu taxta ilə də döyə bilərsiniz. Taxta ilə də döyə bilərsiniz. Yəni, kim nə cür imkanı varsa. Sonra bura 1-in 2 nisbətində bir hissə kalendula götürmüşsünüzsə, 2 hissə bal götürəcəksiniz. 100 qram kalendula götürmüşsünüzsə, 200 qram bal götürüb. Bunu yaxşıca 1 tonlu məhlul alınana qədər yaxşıca qarışdırırsınız və də gündə 3 dəfə 1 xörək qaşığı yeməkdən 30 dəqiqə öncə içəcəksiniz və bu bir kurs müalicə, bir ay bunu edəcəksiniz. Bir aydan sonra 10 gün fasilə verib bir də başlaya bilərsiniz. Bununla bərabər, dostlar, mən sizə onu da göstərəcəm. Deməli, bu kitabda rast gəlirəm, Propolis bütün xərçəngin növlərinə, bütün onkoloji xəstəliklərə gün ərzində 5 dəfə yeməkdən bir saat 30 dəqiqə öncə yeməkdən siz 3 ya 5 qram propolisi ağzınıza alıb çeynirsiniz, saqqız kimi çeynirsiniz, çeynirsiniz, tüpürcəyini udursunuz. Yəni onu çölə tüpürmək olmaz, udursunuz. Ondan sonra yəni gündə 5 dəfə eləyirsiniz. Çox gözəl faydalıdır bütün növ xərçənglərə. Daha sonra bütün növ xərçənglərə faydalıdır arının südü. Mən bunun sizə dərmanını da göstərəcəm və də buradan da deyirəm ki, yəni rahatlıqla kim qəbul edirsə, qəbul edə bilər rahatlıqla. Bax, bu qədər dostlar, sağ olun, salamat qalın. Bu arada onu da deyim ki, analitika baxıram, məni izləyən insanların 90% mənə abunə olmayan insanlardır. Sizin hər birinizdən xahiş edirəm. Mən sizə dəstək oluram, təbii reseptlər axtarışındayam, siz də mənə dəstək olun, kanalıma abunə olun, şərh yazın, dostlarınızla paylaşın. Mən təvabətdən məhsullar hazırladığıma görə YouTube YouTube platforması məni sıxışdırır. Ona görə siz mənə dəstək olun, güc birlikdədir. Sağ olun, salamat qalın.